Dostlar, salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə kokos yağının fərqli istifadə qaydaları haqqında məlumat vermək istəyirəm. Bax, gördünüz, bu kokos yağını mən Sumqayıtdə əldə eləmişəm. Zəmzəm Sumqayıt dükkanı idi, səhv eləmirəmsə, 8 manat 50 qəpiyə. Bilirsiniz ki, kokos və bir neçə yağın satışı ilə məşğul olan səhifələr çoxdur Instagramda. Müraciət edə bilərsiniz. Yəni, belə səhifələr mənim qarşıma çox çıxıb. Amma mən bunu Sumqayıtda dükkandan əldə eləmişəm. İstəyirəm kokos yağının fərqli istifadə qaydaları haqqında sizə məlumat verim. Deyim ki, kokos yağı qaşları və kirpikləri gücləndirir, qalınlaşdırır. Deməli, bir miqdar kokos yağına, eyni miqdarda kokos yağına, eyni miqdarda hind yağı qarışdırırsınız və tuş fırçasıyla kirpiklərinizə, qaşlarınıza vurursunuz. Hind yağı kirpiklərin qalınlaşmasına, kokos yağı isə uzanmasına kömək edəcək. Daha sonra mikrodalğalı sobada deməli 3 yemək qaşığı kokos yağını isidirsiniz. Soyuyandan sonra daraqla saçlarınızı darayırsınız. Əlinizlə də masaj edirsiniz ki, saçınızın dibinə yaxşı yedirdəsiniz. Sonra bağlayıb 30 dəqiqədən sonra yuya bilərsiniz. Hətta deyərdim ki, axşam yatanda da kokos yağını vurub saçlarınıza səhər yuya bilərsiniz. Göz makyajınızı xüsusilə də kirpikləri, yəni tuşu təmizləmək üçün çox yaxşı təsir göstərir. Pambığın üzərinə bir neçə damcı kokos yağı damcıladıb rahatlıqla silə bilərsiniz. Bədəni və üzü yaxşı nəmləndirir, toxumaların yenilənməsinə kömək edir. Əziz bəylər, üzünüzü qırxarkən kokos yağından istifadə edin, çünki tərəş zamanı qıcıqlanmanı aradan qaldıracaq. Əziz xanımlar, makyaj vasitələrini tez-tez silmək üçün kokos yağını, deməli bir stəkan kokos yağına antibakterial yuyucu tozu qarışdırırsınız. Bir həftə gözləyirsiniz və makyaj vasitələrinizi həmin qarşıma qoyursunuz. Sonra kağız dəsmalla çıxardığınız makyaj vasitələrinizi duruluyursunuz və bir gün qurumasını gözləyirsiniz. Sonra əziz xanımlar, deməli kokos yağı dodaqlarınızı qurmaqdan kömək edir. Deməli bir miqdar kokos yağına bir neçə damcı vanil yağı və qəhvəyə şəkər atırsınız, qarışdırırsınız. Bu formül sizi dodaqlarınızı qurmaqdan kömək edəcək. Kokos yağı sizi ağcaqanadlardan qoruyacaq. İçinə bir miqdar nanə ekstraktını da ata bilərsiniz. Həşərat dişləyən bölgədə əgər qaşınma yaranıb, sonra kokos yağı vura bilərsiniz. Daha sonra əziz xanımlar, mətbəxdə meyvə və tərəvəz doğramaq üçün istifadə etdiyiniz taxtanı ayda bir dəfə kokos yağı ilə silin. Evdə bitkilərin yarpaqlarını kimyəvi maddələrlə parıldatmaq əvəzinə kokos yağı ilə silə bilərsiniz. Tava və qazanlarınızın kokos yağı vurmaqla paslanmasını əngəlləyə bilərsiniz. Dəri pencək və ayaqqabılarınızın parlaqlığını qorumaq üçün kokos yağı vura bilərsiniz. Göz ətrafı qırışlar üçün, əziz xanımlar, göz ətrafı qırışlar üçün kokos yağından istifadə edə bilərsiniz. Həssas bölgəyə vurmaq lazımdır. Daha sonra hamilə xanımlar, ana olmağa hazırlaşan əziz xanımlarımız qarın və omba bölgənizə kokos yağı vurmaqla çatların qarşısını ala bilərsiniz. Yeni aldığınız geyimlərin üzərindən etiketi çıxarmaq üçün kokos yağı ilə qabartma tozunu qarışdırırsınız və etiketin üzərinə sürtürsünüz, rahatlıqla çıxacaq. Tez-tez manikür etdirəm və dırnaq ətini yəni deməli, dırnaq kənarlarına kokos yağını sürtürsünüz, masaj edirsiniz. Bu, dərinin sərtləşməsini əngəlləyir və yenilənməsinə kömək edir. Almancıq sümüklərinizin deməli, üzərinə kokos yağı sürtün, yedirdim. Bu, dolğunlaşdırır və kokos yağı ilə qabartma tozunu qarışdırıb dişlərinizi fırçalayın. Dişləriniz axaracaq. Əziz YouTube izləyicilərim, sizə kokos yağının fərqli istifadə qaydaları haqqında məlumat verdim. Əgər xoşunuza gəldisə, videonu bəyənməyi unutmayın, abunə olmağı da unutmayın. Yeni videoda görüşərik. Hələlik!